Aprelin 5'inde Amerika Birləşmiş Ştatları və Avropanın böyük şəhərlərində yüz minlərlə nümayişçi Prezident Donald Trump və onun administrasiyasına etiraz etmək üçün küçələrə axışır. Bu, Trump'ın yanvarda prezidentliyə qayıtmasından sonra ilk etiraz aksiyalarıdır. Belə ki, 50 ştatın hamısında mindən çox şəhərdə mitinqlər keçirilib və təxminən 400 min insan etirazlarda iştirak etmək üçün qeydiyyatdan keçib. Etirazçılar milyarderlərin siyasətə nüfuz etməsinə və Trump administrasiyasındakı tükənmiş korrupsiyaya son qoyulmasını tələb ediblər. Vaşinqtonda keçirilən mitinqə ölkənin hər yerindən etirazçılar qatılıb. Guardian xəbər verir ki, New Hampshire və Pensilvaniya ştatlarından olan nümayişçilər George Washington Milli Abidəsinin ətrafında toplaşıblar. Amerika Birləşmiş Ştatları administrasiyasının siyasəti ilə razılaşmamaq üçün etirazçılar çoxlu pankartlar və bəzi hallarda isə Ukrayna bayraqları asıblar. Etirazçılar Trump'ın hakimiyyətə gəlişindən sonra Vaşinqtonda keçirilən ilk kütləvi nümayişin başqalarını da administrasiyaya qarşı mübarizəyə ruhlandırmaq üçün nümunə olacağına ümid etdiklərini bildiriblər. Manhattan'da minlərlə insan New York'un mərkəzində yürüyüş keçirib. Şüarlar və pankartlar isə müxtəlifdir. Əllərinizi demokratiyamızdan çəkin, sosial təhlükəsizliyimizdən əl çəkin, müxtəliflik, bərabərlik, inklüzivlik Amerikanı güclü edir. Əllərinizi çəkin. Etirazları planlaşdıran təşkilatlardan biri olan Move onun çərşənbə günü yaydığı bəyanatda deyilir. Bu, müasir tarixin ən həyasız iqtidarının hakimiyyəti ələ keçirilməsini dayandırmaq üçün ümummilli səfərbərlikdir. Trump, Musk və onların milyarder yaxınları hökumətimizə, iqtisadiyyatımıza və Konqresin hər addımda mümkün etdiyi əsas hüquqlarımıza qarşı hər tərəfli hücuma keçiblər. Xaricdə yaşayan Amerikalılar da daxil olmaqla yüzlərlə etirazçı Avropanın böyük şəhərlərinin küçələrinə çıxaraq Donald Trump administrasiyasına qarşı etiraz nümayişləri keçirib. Berlində nümayişçilər Trump'a və onun ən yaxın müttəfiqi Tesla şirkətinin icraçı direktoru Elon Musk'a etiraz etmək üçün Tesla dilerinin və Amerika Birləşmiş Ştatları səfirliyinin qarşısına toplaşıblar. Bəziləri isə əllərində Amerika Birləşmiş Ştatlarında xaosa son yazılan lövhələr tutublar. Reuters xəbər verir ki, Parisdə əksəriyyəti Amerikalı olan nümayişçilər Amerika Birləşmiş Ştatları prezidentinə etiraz etmək üçün küçələrə çıxıb. Etirazçılar şənbə günü Lissabonda da toplaşıb və onlar əllərində Şit Reyx yazısı olan lövhələr tutublar.